Mədəniyyət və Turizm Naziri Əbülfəz Qarayevin sakinlərlə növbəti görüşü Xızır rayonunda gerçəkləşib. Nazirliyin məsul işçilərinin də iştirak etdikləri qəbulda Sumqayıt şəhərindən Abşeron, Xızı, Qubadlı, Şuşa və Zəngilan rayonlarından olan vətəndaşların müraciətlərinə baxılıb. Nazir Əbülfəz Qarayev vətəndaşların müxtəlif məsələlərlə bağlı təklif, xahiş və şikayətlərini diqqətlə dinləyib. Müraciətlər əsasən mədəniyyət müəssisələrinin maddi-texniki bazasının yaxşılaşdırılması, ixtisaslı kadrlarla təminat, tarix mədəniyyət abidələrinin bərpası, xalçaçılıq müəssisələrinə dəstək, regionlarda yaşayan şair və yazarların kitablarının çapı və digər məsələlərlə bağlı olub. Əbülfəz Qarayev vətəndaşlarının təşəbbüskarlığını, mədəniyyət və turizm sahələrində problemlərə diqqət yetirməsinin tədbirə layiq olduğunu qeyd edərək, qaldırılan bütün məsələlərin diqqətlə nəzərdən keçiriləcəyini və zəruri tədbirlər görüləcəyini deyib. Bölgələrdə həm də ki, işğal altında olan torpaqlarda xüsusi bir diqqət mərkəzində saxlanılması, çünki orada istidadlar çoxdur. Və musiqi məktəblərdə əlavə peşələrin, əlavə ixtisasların açılması ilə bağlı məsələlər ortalığa düşür. Bu, o deməkdir ki, mən tərk edəndə bunu vurulmaq istəyirəm ki, baxmayaraq ki, insanlarımız Dağlı Qarabağın insanın bu günləri məğrub olaraq müxtəlif yerlərdə yaşayırlar, amma bu sənətə sevgi, incə sənətə sevgi insanların xalqımızın daxilində yaşanmalıdır. Nazir qəbul zamanı edilən ayrı-ayrı müraciətlərlə bağlı müvafiq tapşırıq və göstərişlər verib. Qəbuldan sonra Əbülfəz Qarayev tanınmış Azərbaycan rəssamı Kamal Əhmədin əsərlərindən ibarət sərgiyə baxıb. Qeyd edək ki, sərgi Mədəniyyət və Turizm Nazirliyinin bölgələrində milli təsviri sənətin təbliği, əhalinin bədii və estetik zövqünün yüksəldilməsi istiqamətində yeni layihəsi çərçivəsində təşkil olunub. Cəbir Məmmədov, Emin Kərimov, Nurlan Şahmirzayev, SES TV, Xızı.